Xoş gördük, dəyərli Azad Söz izləyiciləri. Bir neçə gündür ki, Azərbaycan Prezident ailəsinin barəsində yayımlanan videolar gündəmdən düşmür. Mehman Hüseynov bildirir ki, hələ gündəm qabaqdadır. 3-cü, 4-cü, 5-ci seriyalar gələcək. Prezidentin gəlini Alyona Əliyeva, onun keçmişi haqqında İlqar Hacıyevlə bərabər Mehman Hüseynov birinci videonu ərsəyə gətirdilər və videonun təqdimatını Mehman Hüseynov etdi. İndi İlqar bəydən də soruşacağıq ki, onun bu videonun, bu məlumatların ərsəyə gəlməsində rolu nədən ibarətdir? Bəlkə bəziləri bilmirlər. Hər ikinizi salamlayıram. İlqar bəy, Mehman bəy, xoş gördük. Xoş gördük, Xoş gördük Tural bəy, xoş gördük Mehman bəy. Azad Söz izləyiciləri, bəyənin, paylaşın. Dəyərli izləyicilər, yayımın sona qədər izləyin, bəyənin, problem var, şey, internet. Xeyr. Sona qədər izləyin, bəyənin, paylaşın. Yeni məlumatlar ortaya çıxıbdır. Onları da bu efir vasitəsilə öyrənəcəyik, eşidəcəksiniz. Mehman Hüseynov bir neçə gün öncə video çəkdi, yayımladı və bildirdi ki, prezidentin oğlu Heydər Əliyevin həyat yoldaşının həyatı keçmişdə kimlər olub, kim olubdu, Ukrayna vətəndaşı və Odessa şəhərindən olub, onun görüntülərini yaydı və bu məlumatlar tam dəqiqdir. Yəni, o həqiqətən də Mehman Hüseynovun yaydığı videolarda həqiqətən Alyona Əliyevadır. Mən gördüm ki, Mehman bəy, hakimiyyətin bir neçə saytı bu günləri canlarına vəlvələ düşüb və yalan xəbərlər yayırlar ki, bəs Mehmanın yaydığı şəkillər başqa adamın şəkilləridir və yaxud da ki, süni intellektlə düzəlmiş şəkillərdir, yalan şəkillərdir. Mən elə sadə bir təklif verəcəm. Sadəcə bir söz deyəcəm. Yalandırsa bu şəkillər, o şəkillərdəki Alyona Əliyeva deyilsə, atası həmən şəkillərdə olan Aleksandr Qonçar deyilsə, özləri yayımlasınlar ki, kimdir də? O zaman deyərik ki, Mehman yalan danışır. Bunlar da onlar deyil. Özləri yayımlasınlar. Utanır. İlham Əliyev öz qudasından, gəlinin qohumlarından utanırmı? Nədir? Gizli tərəfi nədir? Niyə nə kimi yayımlamadılar? İndi yayımlasınlar. Deyək ki, Mehman da səhv deyir. Bu məlumatlar da səhvdir. Səhv deyirəm, Mehman bəy. Doğru. Biz başlayaq. Deməli, məsələ nə oldu? Aha. Biz bu ümumiyyətcə, Əliyevlər ailəsində son, demək olar ki, 30 ildə belə bir biabırçı hadisə ilə rastlaşmayıblar. Və bu, mən düşünürəm ki, həm mənim, həm bütün blogerlərin, həqiqəti insanlara çatdıran jurnalistlərin bir işi olub. Deməli, məsələ nədir? Məsələ odur ki, bu informasiyanı biz birinci hissədə, kinonun birinci hissəsində təqdim eləmişik ki, Alyona Əliyeva keçmişi gizlədilən qızdır. Və izah elədik ki, niyə bunun keçmişi gizlədilir? Yəni, Alyona Əliyeva, sən demə, Qodnisanovun heç bir qohumu deyil, onun qızı deyil və Alyona Əliyeva heç bir varlı ailədən çıxmayıb, zadəgan ailəsindən çıxmayıb. Alyona Əliyeva, İlham Əliyevin bizim beynimizə yürütdüyü adam deyil və biz araşdırdıq ki, İlham Əliyev bizə yalan danışıb. Biz bu informasiyanı, bütün bu araşdırmanı ortaya qoyuruq. Növbəti addım bilirsiniz nə olur? Yəni biz bunu yaymışıq birinci hissəni 23 yanvar. Növbəti addım o olur ki, biz görürük ki, hökumət tərəfindən olan blogerlər, trollar cəhd eləmək istəyib ki, bəs bu Alyonanın oxşarıdır. Yəni burada məsələ nədir? Birinci hissə çıxır, sonra hökumət deyir ki, oxşarıdır. Biz ikinci hissəni buraxırıq və deyirik ki, bu oxşarı deyil bu. Bu faktlardır. Bu adam Azər Əliyevi tanıyır. Azər Əliyevlə olan münasibətlərini göstəririk. Hər şeyi, faktları ortaya qoyuruq. Sonra nə olur? Dünəndən bütün ASTV-də, bütün telekanallarda deepfake adlanan bir hekayəni başlayırlar yaymağa ki, texnologiya inkişaf eləyib, ki, süni intellekt inkişaf eləyib. Vay dədə, amma bildirmirlər. Amma bildirmirlər ki, bu kim üçün bu reportaj hazırlanır ki, artıq insanları robotlaşdırmaq olar, insanların oxşarını çıxartmaq olar. Amma qeyd eləmirlər ki, Alyonanın şəkilləri deepfake və ya süni intellektlə hazırlanıb. Yəni onu demirlər. Sadəcə reportaj eləyirlər ki, baxan artıq başa düşür ki, əvvəlki onun bunun şəklini paylaşırlar, nə bilim İtaliyanın baş nazirini, nə bilim Amerikanın prezidentinin filanının deepfake şəkillərini, amma bu qızın şəkillərini paylaşmırlar. Şəklini qoymurlar. Qoymurlar. Mən bu gün bilirsiniz nə elədim? Deməli məsələ o idi ki, bu qızın bizim əsas mənbəmiz o idi ki, bu qızın profilləri bizdədir. Instagram, VKontakte, Odnoklassniklər. Bu qız Heydər Əliyevlə 2018-ci ildə tanış olub və 2018-ci ilə qədər, yəni 2013-dən 14, 15, 16, 17, 18-ə qədər bütün paylaşımlarını Alyona Qonçar özü edib. Özü diplomunu qoyub, özü pasportunu yayıb, özü intim şəkillərini yayıb, özü keçmiş partnyorlarını yayıb, özü qəlyanla fotolarını paylaşıb, özü sevgililərinlə, özü atası ilə olan şəklini paylaşıb. Yalnız Alyona Qonçar bilirsiniz ki, bir dəfə evli olub, boşanıb, biz onu müzakirə eləmirik. Alyona Qonçarın atası Aleksandr Qonçar başqa bir sosial şəbəkə profilində Alyonanın toyundan olan şəkilləri paylaşıb, Alyonanın onun qızı olduğunu paylaşıb və bu mif dağılır. Görürsünüzmü, biz nə qədər bu son günlər ağıllı davrandıq. Yəni biz göstərdik, ay sağ ol, bax budur. Bu Alyonanı birinci dəfədir gəlin yola salır atası və bu fotoları artıq Alyona yox, onun atası paylaşıb. Biz onun atasının da profillərini tapdıq. Bu baş verir. Bütün hökumətin süni intellekt, saxta, Photoshop, bu şeylər hamısı avtomatik dağılır. Amma məsələ odur ki, hökumət bunu davam elətdirə bilmir də. Hökumətin bir çıxış yolu var ki, etiraf eləsin ki, biz o Təhminə Zaur kinosundan bir sitat var. Biz kişi odur ki, malikəni... Neysə, hamı başa düşdü, başa düşdü. Yox, indi məsələ odur ki, əsas məsələlər var. Hökumət cavab verə bilmir və hökumət bilir ki, bizim cavab vermək məsələyə sənə gələndə artıq mənim əlimdə olan videolar, Heydər Əliyevin Fransada dəniz sahilində yaxtada olan videolar, başqa bunlar nələr ortaya var? Çıxacaq. Onun o sən axı birini paylaşmışdın sən. Birini paylaşmışdın ki, yanında dayəsi qolundan tutur, yaxtaya mindirir. Onu mu nəzərdə yəni tutdun, yoxsa başqaları var? Biz Heydər Əliyevi, mən 2018-ci ildə həbsdə olanda, 2018-ci ildə Emin və onun böyük komandası Fransadaydılar. Onlar deməli Bala Heydər Əliyevin təyyarəsini izləyiblər, görüblər ki, hara uçub və məsələ o idi ki, ASTV-də bütün kanallarda reklam gedirdi ki, Bala Heydər əsgərlikdədir, amma sistemdə gördük ki, Bala Heydərin samolyotu göydə. Bu necə ola bilər ki, əsgərlikdə və bu göydə? Araşdırdıq, getdik Fransaya və Fransada görürük ki, bu yaxtada kef eləyir. Azər Əliyev də orada, onun dayəsi də orada. Və Alyona Əliyeva ilə nə vaxt tanış olub? Neçənci illərə təsadüf edir? O da 2018-də baş verir. Məhz əsgərlikdən yayınan vaxtı, Heydər Əliyevin əsgərlikdən yayınan vaxtı o Azər Əliyevlə yaxtada kef eləyir, gəzir və mən dediyim kimi Azər Əliyev də Ukraynadan Alyonanı qonaq dəvət eləyir Fransaya və orada nə baş verir, necə çalıyır bunu, onu deyənmərəm. İndi az sonra bunları danışacağıq. Mən izləyicilər üçün bir xatırlatma edim. İndi az sonra mən İlqar Hacıyevə də söz verəcəm və onun rolunu soruşacağam. Amma mehmandan soruşacağım bir neçə sual var. Onları elə burada anons olaraq deyim. Mehman bildirdi ki, bu materialları pulla əldə eləyib, onu soruşacağıq. Onun özünü şantaj eləyiblər, onu soruşacağıq. Niyə Əli Nağıyevi günahkar bilir bu şantajda? Onu da soruşacağıq və həmçinin də ki, Azərlə bağlı xüsusi detallar var. Yəni Sevil Əliyevanın oğlu, ondan da soruşacağıq. Yayımı bəyənin, yeni qoşulanlar xahiş edirəm, paylaşın, daha çox insan izləsin. Bu videonu 100 min, 200 min, 300 min izləməlidir. İlqar bəy, bir daha sizi salamlayıram. Hoş gördük. Mehman da çıxışında bildirdi ki, sizlə bərabər bu videonu ərsəyə gətiribdir. Sizin rolunuz nədir? Nə etmisiniz siz? Mən heç nə eləməmişəm. Eləyən igid oğlumuz var, Mehman var. Sadəcə mən ona böyründə olmuşam, bir qardaş kimi dəstək vermişəm. Hətta o insan düşünəndə ki, bunu eləyim, eləməyim, ölüm göz qabağındayam, yəni bunlar hər bir şey eləyər. Mən ona bir qardaş kimi məsləhət vermişəm ki, Mehman, bu elə bir işdir ki, sənin borcundur, xalqa bu məsələni açasan. Mən də bir iş adamı kimi əlimdən gələni kimsə belə bir materiallar göndərəndə utanma, söz ver denən qardaş, yoxlayıb real material varsa, bütün İlham Əliyevin ətrafından, tək İlham Əliyevin ailəsindən yox, bizə tək İlham Əliyevin ailəsi maraqlı deyil. Bizim marağımızda olan bütün ki bu Azərbaycan rejimini zəbt eləyib, Azərbaycan devlətini, Azərbaycan xalqını bu günə yaşadan məmurlar, İlham Əliyevin ailəsi, ətrafı, biz elə buradan da deyirəm. Çıxın Mehmana, çıxın Turala, çıxın real əlinizdə materiallar varsa, təhlükəsizliyinizi qarantiya veririk biz sizin və Mehman dünən elə Teymurun efirində dedi, belə bir təşkilatlar var, has ki, elə bizlərlə çalışır, Eminlə, Mehmanla, Azərbaycandan hətta çıxmağınıza, gəlib xaricdə yerləşməyinizə, siyasi məsələlərinizə, sənədlərinizə, hər bir şeyinizə real adamlarsınızsa və real Azərbaycan üçün, Azərbaycanın gələcəyi üçün vuruşmaq istəyirsinizsə, yəni önəmli deyil. Qabağa biz çıxmışıq. Bax, mənəm burada, Mehmandır, Turaldır, mərd oğullar var, hasın ki, İlham Əliyev sustura bilməyəcək. Və bu məsələdə Tural bəy, mənim şəxsi marağım nədir? Açıq deyim, söyləyim, mən nəyə görə də Mehmanı dəstəkləyirəm. Çünki bu adamlar nə qədər elə cavan, gənc, qız, qadın, kişi evindən tutmuş, nəm kameradan tutmuş, işgəncədən tutmuş, nəm kiminsə yataq otağına, yəni ayıb olsun İlham Əliyev, ar olsun sənə ki, sən siyasətini kiminsə yataq otağınla şantaj eləyə-eləyə insanları qorxuzub, insanların gözünü sındırmaq istəyirsin. Ya mənim, ya Mehmanın, ya da Turalın, ya da burada qabaqda efirdə nəm çıxan Azərbaycanlıların sözünü deyən adamların bizim onsuz da ölümümüzü də gözümüzün qabağına almışıq və nə buraxsaz, nə şantaj eləsəz, artıq xeyri yoxdur. Bu artıq xalq bilir ki, siz necə idarə eləyirsiniz devləti, necə gənclərimizi qorxuzursunuz, necə gənc jurnalistlərimizi həbsə salırsınız. Yəni ona görə də mən bu işin böyründə varam və axıracan gedəcəm. Mehman bəyə də əlimdən gələn, nə əlimdən gəlirsə həmişə dəstək eləmək. Nəyi nəzərə tutursunuz? Yəni maliyyə dəstəyi verməyi nəzərə tutursunuz? Qardaş, maliyyə dəstəyi, nə bilim, mənim Rusiyada, başqa xaricdə, nə xüsusi kəşfiyyat orqanları var, nə adamlar var, maraqlar var. Tək pul məsələsi deyil, bu iş pul hər yerdən tapmaq olar. Pul gedib Mehman elə Mən nəyə görə bunu dedim, İlqar bəy, üzr istəyirəm. Mehman verilişlərin birində dedi ki, hətta barmaqları ilə də işarə elədi ki, pul verib almışıq. Yəni pulsuz müsaad. Necə ona biraz Alyona pulsuz Heydərə heç yaxın durmaz. Pulsuz kim kimə nə verir ki, ay Tural bəy? Materialları yəni pulla almısınız siz. Yəni pulsuz bir şey olmaz. Eyib bir şey deyil. Mən bir-iki dəfə hətta evrolar, 100 evrolar göstərmişəm ki, məlumat verim, pul da verim. Eyib bir şey deyil bu. Sadəcə izləyicilər bilsin deyə deyirəm. Yeri gəlmişkən, mən həm də İlham Əliyevə təşəkkür eləmək istəyirəm ki, bilirsiniz niyə artıq nə baş verir? İnsanlar iş yeri tapa bilmir. İnsanlar maaşsız qalıb, insanlar artıq pis yola düşüb Azərbaycanda və insanlar çörək tapmaq üçün bütün üsullara əl atırlar. Yəni İlham Əliyev dərk eləməlidir ki, sosial vəziyyət pisləşdikcə, Ölkədə vəziyyət gərgin olduqca işsizlik, kasıbçılıq, sosial yardım olmayanda İlham Əliyev başa düşməlidir ki, onun ailəsi haqda, onun ailə üzvləri haqda, onun məmurları haqda, nazirləri haqda kimsə əlaqəli olsa və ya onlarla işbirliyində olsa, düşünmədən bu materialları pulla satmağa qadir olan insanlardır. Yəni insanlar artıq bir çörəyə görə gözü yumulu hər şeyi satır. Özü özünü təliyə salıb. Əlbəttə. Özü özünü təliyə salıb. Mehman, mən sənə bir daha başqa bir sual vermək istəyirəm. Sənə şantaj olunmağınla bağlı. Yeni qoşulan izləyicilərdən xahiş edirəm, yayımı bir dəfə bəyənin. Vacib suallar və məlumatlar indi olacaq. Paylaşın, paylaşın. Səni şantaj eləyiblər. Nə vaxt bildin, nə vaxt şantaj eləyiblər? Bu haqda mümkünsə danış. Deməli, bu bir neçə ay bundan qabaq, bu yaxınlarda deyək. Mənə evdəkilər, Bakıda olan ortancıl qardaşım, dədəm zəng eləyib ki, biz pis vəziyyətdəyik, biz artıq çox pis vəziyyətdədirlər, biz qorxuruq, biz səndən imtina eləyirik, biz səndən heç bir əlaqə saxlamaq istəmirik və mən soruşanda ki, nə baş verib, artıq mənə izah elədilər ki, təsəvvür eləyin, gecə 12-də dədəm indi geyib haradasa yüngülvarı işləyir, axşam qayıdır, qardaşım yüngülvarı işləyir, axşam qayıdır. Bunlar evə qayıdanda bunların başına torba keçirirlər, maşına qoyurlar və aparırlar. Yəni gözü yumulu. Təsəvvür eləyin, maşında, aparılan maşında dədəmin qulağına belə nauşnik taxıblar ki, ətrafda olan səsləri eşitməsin, bilməsin ki, bu kişi 76 yaşlı kişi, qardaşım, hara bunları aparırlar. Nauşnik və səs qoyublar. Göz yumulu, başında torba, qulağında nauşnik. Aparırlar idarəyə. Biz bilmirik hansı idarə. İndi amma nəticə necə olacaq? Bunlar qoyurlar. Qaranlıq otaq. Otaqda 10 nəfər maskalı və işıq yandırırlar. Projektor yandırırlar. Vururlar bu evdəkilərin üzünə. Qabaqlarına bir dənə televizor qoyurlar. Televizorun açırlar və görürlər ki, mənim otağımdan 2019-cu ildə mən həbsxanadan azad olunanda deməli evə gəlib kamera qoyublar və bu illər ərzində mən evdə neynəmişəmsə, mən sevgilimlə neynəmişəmsə, dostlarımla orada evimdə necə vaxt... Sən tək yaşayırdın həmən evdə? Mən tək yaşayırdım, amma atam da arada gəlirdi. Yəni atam, mən, ikimiz. İndi təsəvvür edin. Çünki dedin ki, atamın da videolarını, intim İndi videolarını deyəcəm, indi izah edəcəm. Deməli, biz tualetdə üzümüzü qırxırıq, çimirik, qaydırıq və s. Hamısını çəkirlər, qoyurlar, deyirlər ki, budur. Məsələ budur, mehmanı çəkmişik. Mehmanla danışmalısınız. Mehmanla danışmalısınız. Ay, bunlar zəng edir ki, mehman səni əməkdaşlığa dəvət edirlər. Sən susmalısan, bütün sosial şəbəkələri bağlamalısan və sənə yaxşı hədiyyələr olacaq, səninlə danışacaqlar, hər şey olacaq. Mənim ilk cavabım oldu ki, ay qardaş, ay ata, gedin polisə, gedin polisə, yazın ki, sizi oğurlayıblar, sizin başınıza bu gəlib və s. Mən danışandan sonra bir 2 dəqiqə keçir, evdəkilərə, atama, qardaşıma zəng gəlir ki, siz polis idarəsinə getməməlisiniz. Sabah sizi Fuad Ələsgərov prezident aparatında qəbul eləyəcək. Bunlar da getməz. Səviyyə bax, səviyyə. Deməli, bunları dinləyirdilər və bütün addımlarını bilirdilər. Bunlar gedir Fuad Ələsgərovla görüşür və görüşürlər. Deyir ki, bəli, prezident aparatında Fuad Ələsgərov orada müavinləri ilə və s. Bunlar görüşürlər. Fuad Ələsgərovun dediyi söz o olur ki, nə inkar eləyir, nə deyir ki, bu şər böhtandır. Deyir ki, gedin mehmana deyin ki, sizə dünən nə deyiblərsə, ona riayət etsin və hər şey yaxşı olacaq. Bu oradan görüşdən 5 saatlıq görüş çıxır. Mənə zəng eləyirlər, mən deyirəm ki, heç bir əməkdaşlıq olmayacaq. Amma bunu kim eləyib? Bunu Niyə eləyiblər? Cavab olaraq bildirirlər ki, bilmirik. Mən deyirəm, bu Daxili İşlər Nazirliyi midir, yoxsa Dövlət Təhlükəsizlik Xidməti mi? Bunlar bu deyir ki, bilmirik, bilmirik, bilmirik. Məsələ gəlir, mən deyəndə ki, yox, əməkdaşlıq olmayacaq. Dədəmlə qardaşım təzədən gedirlər, oğurlayırlar onları, ikinci dəfə aparırlar. Bu dəfə artıq dədəmin kasetlərini qoyurlar. Niyə o oldu? Niyə baş verdi o? Dədəm, dədəm də mənlə yaşayırdı. Mən ölkədən səfərə gedəndə elə bir dədəm biraz tovuzdandı deyə, biraz mıxlayandı. Yaxşı yevçəndir. Bunun yanına adam öyrədirlər, bir xala öyrədirlər. Bu xala ilə tanış olur. İndi dədə də subay adamdır. Eləyib, əcəb eləyib. Bu xanımla gedir evə, içkili vəziyyətdədir də dədəm. Amma yenə deyirəm ki, eləyib, Neçə yaşı var atanın? Dədəmin 76. Maşallah. Deməli Mehman, 76 üzrlü yaşı. hesab elə. Tural, Tural, bir dəqiqə Buyurun. Mehman. Yəni Buyurun. bax bu adamların üzü, sifəti nədə görsənir? Yaxşı Mehman, sizi deyirsiniz ki, nə bilim, hər tərəfdə birbaşa bütün cinayətlərinizi açır. Bu 76 yaşı olan kişinin hətta bilmədən çəkmisiniz. Hətta qoyaq ki, bunu ağsaqqal indi 76 yaşı var, gedib kimlənsə bir qadınla tanış olubdu, indi yoldaşı yox, subay adamdır, hamının haqqı var. Yəni tanış olubdu, bu adam indi evə gətiribdi, evinə gətiribdi ki, bu uşaqları bilməsin, nə bilim, yaxınları bilməsin. Bunu götürüb ağsaqqal adamı, yəni bunun seks kasetini çəkməyi, yəni bundan sonra da İlham Əliyev, sən nə gözləyirsən Mehmandan? Sən niyə başqa şey bir şey gözləyirsən? Üzrlü hesab elə Mehman, sözünü davam et. Doğru. Bu olur. Dədəmə deyirlər ki, nətər Mehman razılaşmır onun kasetləri ilə. Dedi ki, valla ki, əmələ gəlmir. Dedilər onda kişi, sənin də kasetlərin var. Sən əmələ gətirməlisən onu. Bu mənə zəng eləyir. Mən deyirəm ki, dədə, məndən imtina elə. Ay qardaş, məndən imtina elə və bilin ki, İlham Əliyevi mən diz üstündə çökdürəcəm. Biz balaca bir komissiya yaradırıq. Burada artıq adları deyənmərəm, çünki komissiya yaradılır. Biz başlayırıq araşdırmağa ki, 2012-də Xədicə İsmayılın evinə kim kameranı qoyub və s. və s. Kiçik bir araşdırma eləyirik. Professional jurnalistlərlə, professional adamlarla. Məlum olur ki, bütün kasetlərin, bütün belə çirkin söhbətlərin, bütün bu seks şpionajın arxasında Dövlət Təhlükəsizlik Nazirliyinin daxilində bir şöbə var və məhz o şöbə bu şpionajla məşğuldur. Siyasi fəalların evinə kamera qoyurlar və izləyirlər. Və maraqlı məqam odur ki, Dövlət Təhlükəsizlik Nazirliyinin daxilində olan bu şöbə İlham Əliyevin icazəsi olmadan heç kimin evinə kamera qoymurlar və heç kimi izləmirlər. Və ən dəhşətlisi odur ki, əgər bu kamera görüntüləri mənim atama, qardaşıma göstərilibsə, yenə də İlham Əliyevin icazəsi olmadan bunu heç kim öz başına eləyə bilməzdi. Yəni bu öz fəaliyyət olanmaz. Bu Mümkün Əli deyil. Nağıyevin öz fəaliyyəti deyil. Əli Nağıyev razılaşdırılır və olur. Bütün Neçənci bu ilə kimi çəkiblər? Necə düşünürsən? 2024-ün axırına kimi. 2025-i Nə bilirsən çəkən. ki, 24-ün axırına kimidir? Yəni nə görə burada? Çünki deyim də, çünki mənim bir sevgilim var idi və qardaşım onu tanıyırdı, atam onu tanıyırdı və deyirlər ki, onunla o görüntü idi sonuncu. Mən də başa düşdüm ki, okey. Yəni bunlar mənə adamları Tarixini belə deyirdilər. bildin. Yəni də bunu Artıq Əli belə- Nağıyev üzərindən ata bilməz ki, söhbət 2016-dan, 19-dan, 18-dən, Yox, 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 yox. Mədət Bunlar Quliyevin hamısı təzə. vaxtından gedir. Yəni 20, 21, 22, 23 Bəli. bunlarda da olubdu Bəli. da. 2019 Mədət Quliyev gedir, Əli Nağıyev gəlir və bu prosesi çəkirlər. Çəkirlər, əcəb eləyirlər. Mən yenə deyirəm ki, mən heç nədən utanmıram. Mən şəxsi həyatım var, sevişmişəm, əcəb eləmişəm. Bu qədər. Deməli bunu göstərdilər və orada ip dağılır. Yəni artıq Əliyev hökuməti başa düşür ki, dialoq alınmadı. Amma dialoq alınmadı bu bir tərəfə, həm də o əlindəki olan elə bir o gülləni, Əli Nağıyev əlindəki olan gülləni boşuna vurdu. O başa düşdü ki, bu işləməyəcək və artıq bundan sonra bu kasetləri nə edəcək? Yəni kaset iki halda işləyə bilər. Sən razılaşırsan əməkdaşlığa və o səni ömrünün axırına kimi bundan şantaj eləyir. Və bir o haçan zərərsizləşir. Sən deyirsən ki, yay da bunu. Mən də, Əli Nağıyev də, İlham Əliyev də, hamı sevişmə nəticəsində əmələ gəliblər dünyaya. Yəni bunu Heydər Əliyev, Zərif Əliyevə qovuşub, Əli Nağıyevin anası kimdirsə orada, o atası ilə qovuşub. Hamı, mən, sən, İlqar, hamı. Burada ayıb bir şey yoxdur. Bunlar başa düşürlər ki, böyük səhv eləyiblər. Yəni bu artıq onlar başa düşdü ki, böyük bir uçurum var və mən ritorikamı biraz dozasını artırıram. Vilayət Eyvazovun və s. Sonra, indi mən izah edirəm xronologiyanı. Niyə Vilayət Eyvazovuna mən daha çox yapışmışam? Vilayət Eyvazova mən onlayn şikayət göndərirəm Egovla ki, bu ailə özlərini oğurlayıblar, araşdırmaq lazımdır. Nə vaxt başladın Vilayət Eyvazova? 4-5 ay bundan qabaq. 4 sentyabrda, sentyabr, oktyabr bu aylarda yazmışam ki, araşdırılmalıdır. Çünki dədəm, qardaşım qorxurlar, onlara ölkədən çıxışa qadağa qoyublar, onları İlham Əliyev orada girov saxlayır. Və mənə Daxili İşlər Nazirliyi, Daxili İşlər Nazirliyi mənə cavab verir ki, Mehman, biz çox-çox üzr istəyirik, biz bu məsələni araşdıra bilməyəcəyik. Amma çox sağ olsun ki, bunu mənə deyir ki, biz bu yükün altına girəməyəcəyik. Mən deyirəm ki, yaxşı, bunun altına girəmirsinizsə, amma mən Vilayət Eyvazovun adlı yükün altına girə biləcəm. Çünki dəfələrlə biz görürük ki, yol polisin problemləri ortaya çıxır, polisin özbaşınalığı, polisin vətəndaşlara qarşı davranışı. Bu mövzular həmişə var idi və bu artıq mən başa düşdüm ki, okey, bunu da, polis də boynundan atır. Amma polis burada bir şey bəxtəvərdir ki, Vilayət Eyvazov nə qədər pis əməllərlə, çirkin əməllərlə məşğul olsa da, rüşvətə meyilli olsa da, insanları şərləyib həbsə göndərməyə meyilli olsa da, Vilayət Eyvazova İlham Əliyev o səlahiyyəti verməyib ki, sən get siyasi fəalları izlə. Bu baş verir, bu partlayır. Mənim Meydan TV-yə bir müsahibəm olur. Siz təsəvvür edirsiniz mənim müsahibəmdən sonra nə qədər siyasi aktivist mənə yazıblar ki, Mehman, sən qəhrəmansan, sən cəsarətlisən, bizə də kasetləri göndəriblər. Biz amma susmuşuq, biz onu deyəmirik çünki ailəmiz var, biz qohumumuz var. Mən o sayların miqyasını görəndə mən gördüm ki, ay Allah, bu aktivistlərin çoxsu içində saxlayıb, bölüşə bilmirlər. Mənə yazıblar ki, sən nətər bunu ortaya çıxartdın, sən necə bu qədər cəsarət yığdın ki və dedin ki, məni çəkiblər, atamı şantaj ediblər və məlum olub ki... Mənə deyən aktivistlər həm qız olub, həm kişi, qız, yəni hər iki cinsdən. Həm qız, həm oğlan aktivistləri və həm də hal-hazırda həbsxanada olan bəzi siyasi məhbusların şəxsi həyatını çəkiblər. Sonra necə məlum olub? Məlum olub ki, həmin o aktivistləri idarəyə dəvət ediblər. Deyiblər ki, bu adamın üzünə durmalısan, bu yalanı deməlisən, bunu eləməlisən, bunu eləməlisən. Kimsə özünə sığışdırıb deyib ki, mən eləməyim, mən sakit duraram, amma mənə məcbur eləməyim, bu əclaflıqları eləyim. Mən soruşanda ki, sizi hansı idarəyə dəvət ediblər? Bir mənalı deyiblər ki, biz Dövlət Təhlükəsizliyi Nazirliyinin məhsul şəxsləri ilə görüşmüşdük, kasetləri görüşmüşdük, üz-üzə görüşmüşdük adamları, maskalı adamları. Neçənci illərdən söhbət gedir? Son 2023, 24, 25, yəni 25-ci illərdə. Mən nəyə görə illərə belə fokuslanmışam? Səhərsi gün Nağıyev və onun yanındakı Ceyhun Şadınski və yaxud DTX prezidentlərinin qarşısında məruzə eləyib yola verməyə öz əllərindən atmağa çalışmasın ki, illər konkret hazırki DTX rəisinin rəhbərliyi vaxtına gedir ona görə. Əvvəllər sən belə bir müsahibəndə mən rast gəldim ki, dedin ki, polisdən mənə dedilər ki, bunu DTX eləyibdir. Ona biraz aydınlıq gətir. O nə demək idi? Deməli, məsələ budur ki, biz bunu qəbul eləsək də eləməsək də, hər zaman Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Nazirliyi arasında bir gərginlik var idi. O həmişə görsənir. Amma burada yenə mən dediyim kimi, mən müraciət eləmişdim ki, bu məsələ araşdırılsın, bu məsələ deməli yerinə qoyulsun və ikinci məsələ, onu deməmişəm. İkinci məsələ o idi ki, təsəvvür edirsiniz, mənim qardaşımın iş yerinə Daxili İşlər Nazirliyinin Bakı Şəhər Polis İdarəsinin əməliyyatçıları, Bakı Şəhər Polis İdarəsinin rəis müavini gəliblər iş yerinə və deyiblər ki, Mehman Hüseynov bilməlidir ki, biz onu çəkməmişdik. Biz sizin ailənizlə heç bir problemimiz, bizim sənlə, sənin atanla heç bir problemimiz yoxdur. Yəni biz sizlə alış-verişimiz yoxdur, biz sizi qorxutmamışıq, biz sizi oğurlamamışıq. Yəni məsələ aydındır ki, bunu başqa kim eləyə bilər ki? Eləməyib. Bunu eləyən oydu ki, və niyə? Daxili İşlər Nazirliyi niyə, Dövlət Təhlükəsizlik Nazirliyi bunu niyə məxfi eləyib? Yəni oğurlayanda maskalı adamlar idi, qulaqlarına nauşnik taxıblar, gözlərini yumublar, otaqda hamı maskalı idi və çıxanda, idarədə olanda dədəmin sualına ki, siz kimsiz bala, siz nəçisiz? Biz... Mehman, deməli mən sənə bir dənə söz deyim, əziz qardaş. Bu modanı salan Eldar Mahmudovdur. İndi bir şey deyim. Bəli. Və Fuad Ələsgərovla görüşəndə, mənim ailə üzvlərim, Fuad Ələsgərov onu xüsusi qeyd elədi ki, qəti şəkildə polisə gedib şikayət verməməlisiniz. Yəni burada məsələ o idi ki, çox narahat idilər ki, polisə gedəcəklər, polisdə şikayət eləyəcəklər və Vilayət Eyvazov bundan sui-istifadə eləyəcək. Vilayət Eyvazov bundan sui-istifadə eləyəcək, araşdırmaya başlaya bilər. İndi məsələ... Yəni, çünki sən Vilayət Eyvazovun polislərin üzərinə hücuma keçmirsən, Vilayət də deyir ki, niyə mən zərbənin altında mən qalıram, bunu mən eləməmişəm. İndi maraqlı, indi ən dəhşətlisi. Mənə son 2 gündə telefonum anı Bakıda olan məhsul şəxslər, Bakıda olan adamlar, kimlər ki, indi bunu gizlətmək lazım deyil. Mənim dost tanışım var ki, kim ki Daxili İşlər Nazirliyindən əlaqəlidir, kim ki prezident aparatına əlaqəlidir. Bunlar normaldır. Bu hər bir jurnalistin belə bir funksiyası var. Kontaktlı kanalı olur. Bu araşdırmalarımız çıxandan sonra mənə bildiriblər ki, Mehman, İlham Əliyev kiçik bir müşavirə keçirib və Əlin Ağayevdən, Vilayət Eyvazovdan tələb eləyib ki, açıqlama verilsin ki, mən Davosda olanda bu məsələ niyə partladı? Yəni İlham Əliyev Davosda idi, biz burada artıq işimizi gördük. Vilayət Eyvazovun cavabı o olub ki, cənab prezident, biz Mehmanı qıcıqlandırmamışdıq, biz Mehmanı heç nə etməmişdik və s. Əlin Ağayev bildirmişdi ki, cənab prezident, biz deməli Vilayət Eyvazovun polisləri, siz görürsünüz də, mən çox vaxt kontenti polislərlə yaradıram və polis mənim mənbələrimi həbs eləyir, şərh yazanları həbs eləyir, mənlə belə prinsip aparır. Əlin Ağayev deyib ki, biz Mehman Hüseynovla dil tapırdıq, artıq o bağlılıq yaradılırdı. Yəni biz Mehmanla bir ortağa gəlmişdik. Yola gətirirdik onu. Yola gətirirdik. Bizi maneə eləyən Vilayət Eyvazovdur. Vilayət Eyvazov da ağıllı davrandı. Dedi cənab prezident, mən seks spionaj məsələsinə baxmıram. Gedin dədəsini tapın, gedin qardaşını tapın, onları cəlb eləyin. Bütün sualların cavabı Rafiq Hüseynov və İbrahim Hüseynovdadır. Yəni mənim atamda və qardaşımda. Hazırda Bakıda yaşayırlar onlar. Bəli, Bakıda yaşayırlar. Mənlə əlaqələri yoxdur, mənlə imtina ediblər. İndi bir-birlərinin üstünə atırlar. Biri deyir ki, mən Mehman Hüseynovu yola gətirmişdim. Biri də deyir ki, qardaş, mən Mehmanın ailə özlərinə qabaqlarına heç nə qoymamışdı. Mən Mehmanı tanımıram, Mehmanla əlaqə. İndi qoy bir-birini qırxsın, qırsınlar. Nə İlham Əliyev bizə ağla batan cavab verə bilmir ki, nə baş verib. Nə Əli Nağıyev cavab verə bilmir. Nə Vilayət Eyvazov. Ona görə də mən yenə də bunu belə xüsusi qeyd edirəm ki, İlham Əliyev başa düşməli idi ki, bir gün onun da qapısı döyüləcəkdir və bu qapı və bu sıra ona gəlib çatdı. Mənə artıq maraqlı deyil. Bu informasiyanı mənə Daxili İşlər Nazirliyi ötürüb, Sevil Əliyevanın komandası ötürüb, Rus kəşfiyyatı ötürüb, Türk kəşfiyyatı ötürüb, İlham Əliyevin ətrafı ötürüb. Bu artıq mənə maraqlı deyil. İlham Əliyev otursun, papağını qoysun qabağına, düşünsün və düşünsün ki, bir gün İlham Əliyevin də kasetlərini mənə satacaqlar. Əliniz dibinizdə olsun. Hə, nədən məsələ, nədən bu xüsusi xidmətlərdən danışmaq istəyirdim. Bu, ümumiyyətlə, bu praktika bu Elşad Mahmudovun vaxtından yaranıbdır. Birinci bu praktika elə Elşad Mahmudov bütün Eldar Əliyevin Eldar Mahmudov. Eldar Mahmudov bütün İlham Əliyevin bütün nəslini çəkibdir. Bütün məmurları çəkibdir. Yəni onu o vaxtı bir günün, bir dəqiqənin içində bu Qazaxıstanda görüşdən sonra buna dedilər ki, ay bədbəxt. Elə yenə də bu Ramiz Mehdiyev necə şey elədilər Putinlə görüşdən sonra. Eyni Qazaxıstanda görüş olmuşdu ki, ay bədbəxt. Sən ailənin bütün hoqqaları, fokusları hamısını Elşad Mahmudov və onun ətrafı gecə-gündüz çəkirlər. Eldar Mahmudov. Gecə-gündüz çəkirlər. Yəni ondan sonra bir gün niyə Eldar Mahmudov dəyən yoxdur? Nəyə görə? Eldar Mahmudov işdən azad etdilər, neynədilər? Eldar Mahmudov yenə də öz mühafizəsindən, öz Mercedesindən, öz uşaqlarının nə qədər pullar oğramışdı, nə qədər şantajla pullar qazanmışdı. Bunlar bütün iş adamları, nə bilim o vaxtı yəqin siz onunla, mən müxalifətlə o vaxt o qədər əlaqəm olmayıb, bilmirəm o vaxtları bunlar konkret olaraq elə Xəticənin zadı məncə onlar çəkiblər, Eldar Mahmudovun komandası çəkib. Əli Nağıyev də o zaman Eldar Mahmudovun bir tulası idi də, qabaq küçük kimi onu oradan atmışdı çölə. Gəlib mən Tural bəyin efirində demişəm, saatlarla məni gözləyirdi ki, o işsiz olanda ki, Zakirlə bəylər tapşırıb, Zakir də bunu qəbul eləsin, neynəsin, nə ayırsın. İndi ona görə bu birbaşa Eldar Mahmudovun gördüyü İlham Əliyevin ailəsində praktikada olunan real bir iş has ki, 100% bunların əlindən gəlib, bacarıbdılar. İndi Əli Nağıyev də bugün o işi davam edir. Yəni başqa bir şey yoxdur. Əli Nağıyev o şöbəni... Şöbədir. O şöbə, yəni Eldar Mahmudovun vaxtından yaranıbdır. Onu demək istəyirəm. Yəni bu Əli Nağıyevin vaxtından olan bir şey deyil. Ancaq o şöbə o vaxt yaranmışdı ki, İlham Əliyevin bütün ətrafını, yaxınlarını, qohumlarını, qızlarını, uşaqlarını, yəni şantaj eləyib kameranı çəkibdilər, özləri üçün, öz təhlükəsizliyi üçün bəlkə də eləyibdilər. Demirəm ki, onlar İlham Əliyevdən gəlib şantaj eləyib pul alacaqdılar. Yəni şantaj eləyib nəsə şey. Ancaq ən azından özlərini qorumaq üçün, elə fakt Eldar Mahmudov bugün evindədir. Yəni türmədə deyil. Ramiz Mehdiyev evindədir, türmədə deyil. Yəni ona görə bu nə göstərir ki, Mehman, yeganə bir oğul sənsən ki, çıxmısan ortaya, bütün sandığı açıb tökmüsən, göstərmisən ki, faktiki İlham Əliyev və onun ailəsi kimlərdir? Yəni, yenə deyirəm, mənim üçün fərq etmir. Heydərlə ikinci əl aldı, birinci əl aldı, neynədi? O şəxsi işidir. Ancaq məni maraqlandıran odur ki, balaca Heydərin adından Qod Nisanov mənim Rusiyada olan 500 milyonluq malımı, mülkümü alıb, bugün də Alyona da gəlib Azərbaycanda artıq Azərbaycan vətəndaşıdır və mən seçkiyə gedə bilmirəm. Məni İlham Əliyev ya öldürmək istəyir, ya tutmaq, ancaq Alyona Ukrayna vətəndaşıdır, ya hara vətəndaşıdır, gedib bizim səsimizi yəni İlham Əliyevə verir. Yəni məsələ ondadır ki, Alyona Qançar ya Əliyevadır, kimdirsə, birbaşa mənim oğranmış malların bu dəqiqə sahibidir. Ona görə mən necə yəni susum, nəyə görə susmalıyam? Yəni mənim özümü 2019-cu ildə mən açıq-aşkar bu Qod İsanova qarşı, nəm Azadlıq radiosunda, Azadlıq qəzetində, Radio Svoboda çıxanda, ondan sonra bunlar bilmirdilər nə eləsinlər. Mənim yaxın, ortada olan yaxın adamlarımızla mənə mesaj göndərmişdilər ki, İlqar Hacıyev 7 il Atel Ukraynada yaşayıb. Bütün nə seks işləri var, nə var, hər şey əlimizdədir. Ancaq mən bu gün sən elədiyini, mən o vaxt onlara demişəm ki, mənim üçün fərq etməz. Hər bir artıq atdığınız, nə atasınızsa, 10 qat artığını mən qabağınıza qoyacağam. Çünki mənim sizin, sizi kimi bir oğraşlıq etməmişəm, yəni nə eləmişəmsə, bir kişi kimi eləmişəm. Hər bir insan öz işidir, öz şəxsi həyatına, kimsə kiminsə həyatına qarışa bilməz. Ancaq biz bugün yenə də kiminsə həyatına qarışmırıq. Biz bugün qarışdığımız məsələ odur ki, İlham Əliyev balaca Heydəri sultan etmək istəyir. Azərbaycan elə artıq bizə yedizdirirlər, soxurlar, nə bilim, yaltaq bizim xalqımızı ortaya qoyurlar. Deyirlər ki, balaca Heydər nə bilim prezident olsun. Mehriban oradan qayıdıb deyir ki, balaca Heydər artıq balaca deyil, yekə kişidir. Onun Alyonası da var, onun birinci xanımı da var mənə oxşayan. Yəni onu mən bir iş adamı kimi, bir Azərbaycan vətəndaşı kimi mən ondan mən etiraz edirəm. Mən ona razı olmayacağam. İlham Əliyev nə eləyibsə, nə qələtlər eləyibsə ətrafından, onu məhkəmə ilə, məhkəmə yolunda mən vuruşuram. Yəni mən onlar kimi, bəli, bəli, göstər Tural bəy. Yox, başqa şey göstərirdim. Deməli, Alyona Əliyevanın Instagram səhifəsi var da. O Instagram səhifəsində hər gün bir şeylər paylaşırdı və 6 gün idi ki, heç nə paylaşmırdı. Düzdür, özü paylaşmırdı, onu işlədirdilər. Hətta keçənlərdə mən baxdım, yazılıb ki, 20 yanvarla bağlı paylaşım olunmuşdu. Xalqımızın dərd günü. İndi siz ortaya çıxardınız ki, bu Ukrayna, İndi Odessa'dan da bəlkə də Rusdur o, Odessa'nın əhalisinin əksəriyyəti. Yahudilər də çoxdur, ya, Avropa Yahudiləri çoxdur, Ruslar çoxdur Odessa'da. Xalqımızın dərd günü. Bu hansı xalqdan danışır? Yəni bu Sultan Süleyman o vaxt Hürrəmi də Ukraynadan gətirmişdi. Hürrəmi də gətirmişdilər Ukraynadan. İndi bunlar Sultan Süleymanın həyatını yaşamaq istəyirlər. Harem yaradırlar, haremin içərisində nələr görürlər. Yəni indi o mehmanın sözü deyil ki, mehman desin ki, Azər Əliyevlə Alyonanı qucaqlayırıq. Alyona özü şəkil qoyubdu. Yəni biz orada şəkil, o şəkili mehman özü tapmayıb ki, mehman özü hardan gətiribdi? Mehman özü Alyonanın bölünmüş şəkili xalqımızın sadəcə ortaya qoyubdu ki, ay bala, bilin ki, sizin gələcək birinci leydiniz kim ola bilər? Mən ona görə etiraz edirəm, heç bir vaxt icazə verməyəcəm. Öz ağlımla da, pulumla da, gücümlə də hər bir şey eləyəcəm ki, balaca Heydər heç vaxt Azərbaycanın prezidenti, naziri, kimsə olmasın. Çünki birinci o uşaq xəstədir, Allah köməyində olsun. Yəni deyirəm, biz İlham Əliyevin ailəsinin arxasınca danışmırıq. İlham Əliyev ailəsini özü siyasətə gətirib. Və Tural bəy qəşəng bir xırda bilmirəm, bu gün gördüm, o vaxt gördüm. Nə oldu siz Emmanuel Macronu danışa bilirsiniz ki, arvadı nəm transdır, nəm arvadı Macronu döyür, nə bilim, nə eləyir. Nə oldu? Niyə sizin ailənizi kimsə müzakirə edə bilməz? Siz publik ailəsiz, siz özü də ailə, biri var, prezident olub və birinci xanım hamı başa düşür ki, normal bir şeydir ki, birinci xanım hər bir yerə prezidentlə gedə bilər. Ancaq biz başa düşmürük ki, balaca Heydər kimdir, şeyxlərlə görüşür, prezidentlərlə görüşür, Leyla Əliyeva kimdir? Yəni bu adamlar kimdir? Mənə bir izah eləyin. Bəlkə mən nəyisə başa düşmürəm. Qardaş, bütün dünyada prezident olan bir şəxs xalqının bir işçisidir. O xalqının, devlətinin vergidən bizim pullarımızı almaqla, yəni bağları saxlanılır, evi, eşiyi, maaşları, ancaq hətta onları qoy kənara, maaşları qoy kənara, bizim pulumuzu yeyir. Azərbaycanın nəyi varsa, Nəyi varsa bank sistemini oğrayıbdılar, inşaat sistemini əllərində, qaz, neft, qızıl, tualet, restoran, Azərbaycanda bir dənə bir iş buraxmayıbdılar ki, bir Azərbaycanlı, bacarıqlı oğlan, bacarıqlı xanım çıxsın ortaya bir iş görsün. Nə oldu elə? Heydər Əliyev balaca bacarıqlıdır, Leyla bacarıqlıdır, nə balaca Mikalar, balaca nə kimlər restoranlar açır. Azərbaycanda bir dənə normal bir adam tapılmadı, savadlı, ağıllı. Has ki 17 yaşında gedib o dükkanı aça bilsin. Qardaşım, bu gülməli bir şeydir. Ona görə Tural bəy, mən bu işin içində varam və axıracan gedəcəm. Çünki bu yaramazlar, hətta bu mənim malımı, mülkümü oğramağından başqa, qardaşım, bugünkü gün özün bilirsən ki, məhkəmə bilmirəm, indi sənə 16 iş veribdilər, mənə nə qədər verəcəklər bilmirəm. Nəsə mehman da hələ dəymirlər, hələ prokurorluğa çağırmayıbdılar. Yəqin mehman sənə də çağıracaqdır. Yox, İlham Əliyevin mənimlə bağlı xüsusi planları var, amma biz çalışırıq ki, o planı real olmasın. Çox böyük ehtimal İlham Əliyev məni öldürmək istəyəcək, amma istəyir. İstəyəcək, artıq qərarlıdır, israrlıdır. Mehman, mənə, sənə, Turala bu işdə kimlər ki, ümumiyyətlə yayır, danışır, xalqa həqiqət söylüyür. Allah uzaq eləsin. Bir dənə bir şey olsa, yəni xalqımız da bilməlidir, insanlarımız da bilməlidir. Bu ancaq bizim, mənim qardaş, İlham Əliyevdən başqa mənim heç düşmənim yoxdur. Mənim özdə düşmən, mən düşmən deyiləm, onlar da mənim düşmənim. Mənim akordum 2010-cu ildə 10, deməli 2010-cu ildə Fazil Məmmədov, Zakir Qaralov, Əli Naqiyev, İlqar Abbasov, Əşrəf Kamilov 2010-cu ildə İlham Əliyevin bir Bəylər Eyübov adları o qədərdir, adamca artıq o bəyləri şey Tural spisat eləyib də artıq modda deyil, ona görə heç adam yadına salmaq istəmir. Hə, yəni bu adamlar mənim özümü, ailəmi girov götürmüşdülər. Mən neçə ki akordun 51% İlham Əliyevin adamının, Əşrəf Kamilov kimdir? Tural Londonda hətta araşdırmalar eləyib, nə qədər OCRP araşdırmalar eləyib. Əşrəf Kamilov İlham Əliyevin malını, mülkünü saxlayan adam. 51%-i məcbur eləyibdilər, vermişəm Əşrəf Kamilova, 24% yarım o yaramaz Zakir Qaralov özünə, hələ hətta burada da prezidentə şey atıbdır. Gedib deyib ki, 51%-i alıb verəcəm sənə, plus 24% yarım özü üçün şey eləyibdir. Yəni bu adamlar oğru və namussuz adamlardır. Əşrəf yenə qayıdır, balaca Heydərin başında fırlanır söhbətlər. Əşrəf Kamilov, mən sənədlərini də göstərdim, qarşısından da videomu da çəkdim. Londonda Qatar Airways hava yolları şirkətinin baş ofisinin binasını Əşrəf Kamilovun adına kimə verib? Əşrəf Kamilov balaca Heydərə, balaca Heydər də Zara gilə deyəsən satıb. Yox, yox. Əvvəlcə Əşrəf Kamilov alır onu. Mən sənədləri də göstərmişdim. Neçənci ildə Tural bəy? 2019-cu ildən söhbət gedir, səhv etmirəmsə. Yox, 2019-da artıq satmışdılar. Əşrəf Kamilov 2012-də başlamışdı. Proses gedib, bir il, il yarım müddətində proses gedib. Əvvəlcə Əşrəf Kamilov alıb onu, Qatar Hava Yolları şirkətinin London ofisini. Ondan sonra, yəni binanı, söhbət həmən şirkətin yerləşdiyi binadan söhbət gedir. Sonra keçirdib Heydər Əliyevin adına. Niyə? Çünki birbaşa keçirə bilməz axı hansısa bir biznesmen Heydər Əliyevə bir şey satır. Arada kimsə olmalıdır. Çünki üzürlü hesab elə deyim. Akordun 2011-də şirkəti zəbt tam əllərinə keçirdilər. 2012-13-cü ildə mən Bakıya qayıtdım. Yol tapdım. Zakirlə güya ki razılaşmaya gəlirdik. Mən şirkəti audit eləyəndən sonra Tural bəy 1 milyard dollar, 1 milyard dollar o vaxtı şirkətdən pul çıxartmışdılar. Banklar üzərindən, inşaat sektoru üzərindən və 2013-də bu 700 milyonluq mallar, mülklər çıxdı şeydə, Londonda. 2013, 2014, yəni illəri izləyə bilərsiniz. 2010-da mənim əlimdən şirkəti alıbdılar. 2011-12 Əşrəf Kamilovun adına tam keçibdi. 2012-dən də sonra bütün nə alış-veriş varsa Əşrəf Kamilov, hamısı o vaxtdan sonra olunubdur. Yəni bu Tural bəy, hamısı mənim malımı, mülkümü oğurlanan pullardır, əziz qardaş. Siz ona görə haqqınız çatır ki, siz Londonda, Böyük Britaniyada məhkəməyə müraciət edib haqqınızı istəyərsiniz. Çünki o sənədlər də var. Mən sizə indi xatirimdə deyil, o vaxtı sənədlərin məlumatları da verir. Sonra üzərindən deməli OSRP bu məlumatları ortaya çıxardır, gündəm yaranır, söhbət hələ balaca Heydəri bilmirdilər. Sadəcə prezidentin ailəsinin bu 700 milyon dollarlıq mülklərindən söhbət gedirdi və bu məlumatlar ortaya çıxanda bir-bir satmağa məcbur olur. Satarkən də balaca Heydərin adını da sata bilmir də. Balaca Heydər kiməsə satsa bilinəcək ki, bunu yenə təzədən geri alıb. Yenə Əşrəf Kamilovla adına transfer olunur. Ondan sonra Əşrəf Kamilov Hindistanlı bir biznesmen, adı yadında deyil, amma familiyası hələ də yadındadır, Gupta adında birinə satır həmən binanı. Yəni, yenə də məsələlər fırlanır Heydər Əliyevin adına və kimsə də deməsin ki, bu yazıqdır, xəstədir. Birbaşa Heydər Əliyevin adına fırlanır, əziz qardaş. Bütün pullar onun cibinə gedir də. Yəni, nəyə görə mən susmalıyam ki, Alyona gəlsin, mənim malımı, mülkümü yesin, dağıtsın və hələ bizə qıcıt versin, operasiya eləsin, Mehribanı özünə oxşatsın. Hələ yəni ona icazə yox. Atasının adına alınan otellər və sairələr söhbəti də var. Mehman, sakit durun, sakit durun. Tural bəy, sakit durun. Onları da araşdır, Mehman. Məsələ o ki, biz növbəti hissədə, serialın növbəti bölümündə biz onda göstərəcəyik ki, İlham Əliyev Qarabağı azad eləyib, neyniyib, onu qoyuruq bir tərəfə. Mən göstərəcəm ki, İlham Əliyev azad elədiyi torpaqda bizim igid qazilərimiz, şəhidlərimiz azad etdiyi Qarabağda en qədər mülkləri, otelləri, fermaları deməli Bala Heydərin arvadı Alyona Əliyevanın atasının adına keçirib. Vay maşallah, maşallah. Bu faciədir. Bu misli görünməmiş həyasızlıqdır. Və biz insanlar başa düşməlidir ki, Əliyevlər ailəsi nəsli bizə aid olan torpaqları başqa Ukrayna vətəndaşına satır, onun adına keçirir və biləsiniz ki, bizim yenə də ölkəmiz işğal altındadır. Kimlərin əlindədir, kimlər tərəfindən bizim ölkəmiz işğal olunub, növbəti hissədə siz bunu görəcəksiniz. Qarabağı güya almışıq, amma yəni Əliyev öz ailəsinin və ətrafının adına, xalqı isə heç nə vermir. Qabaqları heç olmasa bilirdik ki, Qarabağ ermənilərin əlindədir. Ha vaxtsa ümidimiz var idi ki, onu qaytaracaq xalqımıza. İndi İlham Əliyev bizim gözümüzün qabağına balaca Heydəri, nəvələrini soxdu ki, mən sultanam, xanam, Qarabağda mənimdir, Qarabağ orada əhalisi ancaq mənim qullarım olar və ancaq gedib o deyir ha, inşaatda gedib işləyə bilərsiniz, kənd təsərrüfatında gedib işləyə bilərsiniz. Kimin şirkəti var? Hansı Azərbaycanlı Tural bəy tanıyırsan ki, İlham Əliyevin ətrafı olmasın və yaxud da məmuru olmasın, inşaat şirkəti var. Hansı bir xalq təsərrüfatında, kənd təsərrüfatında bir biznesmen tanıyırsan Səməddən başqa. Səməd nədir, o birisi yeznə. Bütün kənd təsərrüfatı Səmədin əlində, inşaat sektoru Eminin əlində, bütün kilometrlərlə şeyləri Novxanında xalqı orada əzə-əzə kazinolar tikir. Yəni üzürlü hesab eləsin, xalqın mənə şortuxanalar tikdirir orada. Yəni İlham Əliyevin ətrafı ancaq bu işlərlə məşğuldur. Yəni bunlar başqa iş üzürlü hesab eləyin. Mən bir yeni məlumatı paylaşım. Biraz öncə dediyim kimi Alyona Əliyevanın Instagram hesabı var. Bir həftə idi ki, heç bir paylaşım etmirdi. Heç bir yerə də getmirdi. Baxmayaraq ki, hər gün o səhifədən paylaşımlar olurdu. Bu günləri yeni paylaşımlar edib və... Birdən mehmanla şəklini qoyar ora. Ha. Yox, onu qoymayıbdı. Belə, nə bilim, belə harasa gediblər. Bakı şəhərinin Nizami rayonunda yerləşən autizm mərkəzində ziyarət belə başlayıb. Qoy sizə bir sir açım. Qoy sizə bir sir açım. Neyniyək bunu? Bir həftə fikirləşiblər. Bu nə qədər qızı biz çölə çıxartmayacağıq axı, hər gün çıxırdı bu. Hər gecə. Amma qoy sizə bir şey deyim. Ataq. Deməli, burada məsələ budur ki, Alyona Əliyevanın heç o səhifədən xəbəri yoxdur. Yəni bu PR menecerlik, bu reklam işinə baxan xüsusi adamlar var, hansı ki DTX ilə işləyirlər. Yəni Alyona Əliyeva orada postlar eləmir. Sırf onun siyasətini, onun PR menecerliyi eləyən xüsusi adamlar var. Alyonanın əsl profilləri bizlərin, sizlərin əlindədir. Ona görə də bu autizm xəstəliyi olan uşaqları ziyarət eləyib, ay nə bilim, itlərə yemək verib, ay nə bilim. Bunlar həqiqət deyil. Nə oldu o işləri qabaq Leyla eləyirdi. Nə oldu indi qabaq itlərə, pişiklərə, belə bir yerlərə Leylanı göndərirdilər. Ona görə də biz artıq bu prosesi başlatmışıqsa, sona qədər bunu getməliyik və Bala Heydərlə Alyona Əliyevanın əsl kimliyini ortaya artıq qoymuşuq. Bizim hörmətli izləyicilərdən, insanlardan bir istəyimiz var ki, biz imkan verməməliyik ki, Bala Heydərlə Alyona Əliyeva, Qonçar hakimiyyətə gəlsin. Hakimiyyətə gəlsələr, bilin ki, siz öz uşaqlarınız, nəvələriniz qarşısında utanacaqsınız, onlara cavab verə bilməyəcəksiniz və ən böyük günahkar məhz o adamlar olacaq ki, kimlər ki, icazə və şərait yaradıb ki, Bala Heydərlə Alyona Qonçar hakimiyyətə gəlsin. Bu plan artıq məncə biz bu plana biraz dəyişiklik üçün əlimizdən gələni etdik. İlham Əliyev artıq düşünür, ikinci plan üzrə düşünür ki, bundan sonra nə etməlidir? İlham Əliyevin yalnız bir çıxış yolu var. Ya necə ki, söyüdlük hadisələrində müşavirə keçirib, bildirib ki, polisə daş atan və s. Bu, indi görürəm də, bəzi blogerlər, xəbər saytları dövlətə qarşı bir hücum, dövlətə qarşı terror adlandırırlar. Niyə bir balaca Heydər devlətdir? Başa düşmədim ki. Tutam ki, dövlətdir. Əgər bu hücum alındısa, əgər bu hadisə partladısa, deməli cəza alan şəxslər olmalıdır. İlham Əliyev müşavirə keçirsin, Şadlinskini, Əli Nağıyevi, Orxan Sultanovu otursunlar və desinlər ki, ay Əli Nağıyev, sən bu dövləti böyük təhlükədən qoruya bilmədin. Didavay veşləri götür, bas bayra. Amma bunlar olmur, görürsünüz. Yenə də İlham nəyi düşünür? İlham Əliyev pulu düşünür. İlham Əliyev deyir ki, davay Əli Nağıyev doğ. Çünki arada mənim pullarım getdi. Niyə arada pullarım getdi? Çünki 2022-dən Alyona ortalığa çıxandan sonra İlham milyonlar, milyardlar xərclənib ki, bunun imicinə, bunun stilinə, bunun paltarına, geyimlərinə, PR menecerliyinə, reklamına, televiziyada, sosial şəbəkələrdə, şou biznesin əlindən en qədər milyonlar, milyardlar tökülüb ki, bunu bir fiqur kimi bizə soxuştursun. Amma bu fiqur artıq yox oldu. Bu nə qədər istəsə indi bundan sonra Alyonanı uşaq bağçasına göndərsin, autizmli olan insanların yanına göndərsin. Nə istəsə bunu artıq Alyonanı heç nə xilas eləməyəcək. Bilirsiniz niyə? Çünki Gürcüstandan, Rusiyadan, Rusiyada ən çox, Gürcüstan bundan danışır, Rusiya bundan danışır. Mehman, gələn efir rus dilində eləyəcək səndən, Mehman. 100%, çünki məndən də artıq müraciətlər var. Ha, bunlar özdə rus dillidir. Qonşuluğumuzda olan ölkələrdə hər kəs bundan danışır. Və ən dəhşətlisi bilirsiniz nədir? Yevlaxda, Tovuzda, Qazaxda, Ağstafada, Lənkəranda, Şəkidə, Zakatalada, çayxanada olan işsiz gənclər, adamlar ən azı bugün çay içəndə deyirlər ki, ay gəlini də gördün də nə çıxdı. O söz İlham Əliyevə bəs eləyir. İlham Əliyev başa düşür ki, bu nə qədər bizə o Alyonanı sırasa da insanların beynində bir fakt var, bir realite. Dədəliyinin xətrinə dəyər. Qod Nisanovun dədəliyinin xətrinə dəyər. Biraz dədəliyi qoymuşdular. Mövzuya keçilir indi. Sonuncu 3-5 dəqiqəlik. Azər Əliyevlə münasibətindən danışdın sən videoda və bəzi görüntülər də göstərdin. Bu haqda nətər ola bilər? Mən həqiqətən şokdayım. Belə bir şey olur. Yəni Azər Əliyev demişəm. Bunlar hər şey olur. Bu qumarbaz, ümumiyyətcə Əliyevin nasilində belə kayfa meyillidirlər, qumara meyillidirlər. Azər Əliyev xüsusi imtiyazlara əli çatır. Misal üçün, bu Odessada onun adına klublar var, onun orada qumarxanaları, barları var. Biz gördük də, misal üçün, Ukraynada ən çox nə var? Sokar zapravkaları var, otellər var, hansı ki, baş nazirin müavini Yaqub Eyübov məxsusdur. Ha, Elman Bayramov olub yaramaz. Bu adamların orada Ukraynada otelləri var, barları var, klubları var, restoranları var. Bu açıq mənbələrdə var. Deməli, Azərin də ən çox getdiyi ölkə məhz Ukraynadır. Azər həm də Olimpiya Komitəsində bir məxsus şəxsdir. Yəni, qız gimnastikası ilə məşğul olan, qız sportu ilə məşğul olanı ona nəzarət edən şəxsdir. Bu gedir, Ukraynaya çox-çox gedir, Odessaya. Odessada deməli, bu klubların birinə gedir və klubların birində bu bir qız görür. Qız da həmin o klubda striptizlə məşğul olur, eskortluqla məşğul olur. Hansı qız? Qızın adı Alona olur. Alona Odessada striptiz göstərən bir xanım olur. Bu ondan orada tanış olur. 2014, 15, 16, 17 bu ərəfələrdə görüşülür. Görüşülür, biz onu izləyə bilirik ki, Alona öz sosial şəbəkələr vasitəsində biletləri, pasportunu paylaşır və gördük ki, bu son 3-4 il ərzində ən çox getdiyi ölkə məhz Fransa olur. Paris, Monaco, Nitsa şəhəri və digərləri. Deməli, Azər bunu sadəcə pulla aparıb gətirən adam olur. 2018-ci ildə Bala Heydər haçan ki, bütün AzTV-də, Real TV-də bu reklam olunurdu ki, güya bu DTX-nın hərbi hissəsindədir. Lakin bu Fransadaydı. Heydər Əliyev Fransadaydı. Məsələ də budur. Fransada həm Heydər Əliyevin, həm də Azər Əliyevin villaları var və bir villa necəsə olub ki, Azər Əliyevin adınadır. Yəni, Fransanın reyestr xidmətindən çıxarış var əlimizdə ki, bu Azər Əliyevindir. Yəni, bunu dana bilməz ki, bu villa bunun deyil. Və o ora gedir. Çox böyük ehtimal İlham Əliyev Azərə deyir ki, oğlumu göndərirəm, gözün üstündə olsun. Dincəlin, yaxtanı da göndərirəm. Bu orada gedir, Azərin yanına göndərir. Azər orada kef eləyir, ay nə bilim, nə eləyir. Bu zəng eləyir Alonaya. Alona xanım, Padruqanı da götür, gəl Fransaya. Bu, 2018-ə qədər Alona öz sosial şəbəkələrdə postlar, şəkillər paylaşır və 2018-ci ildə ən sonuncu postdur. Ondan sonra postlar yoxdur. Bu gedir ora, bu gedir ora və orada artıq nə baş verirsə bunu bilmirəm. Çoxlarını maraqlandıran bir sual var, onu istəyirəm açaq və məntiqini deyək. Niyə əgər Alonanın əlində bu ailənin kaset şəkilləri, foto, videoları var idisə, necə oldu ki, İlham Əliyev bu qızla bacarmadı? Niyə bunu aradan götürmədi? Məntiqli cavabım o idi ki, yenə deyirəm ki, o Azərlə yataqda nə edirdi, onu biz bilmirik. Heydərlə necə calaşdırıb, onu da bilmirik. Bu Bala Heydəri İlham Əliyev ölkədən çıxardanda ya Rus kəşfiyyatı, ya Türk kəşfiyyatı, ya Ukrayna kəşfiyyatı, biz bilmirik hansı kəşfiyyat. Əgər bu nə? Danış-danış bir sənəd göstərəcəm mən. Azər Əliyevin vəsiqəsini, Rusiyadan vəsiqəsini. Möhtəşəm, möhtəşəm. Deməli, biz bilmirik hansı kəşfiyyat. Əgər Hüseynovlar qardaşları bilirdisə ki, Bala Heydər Fransada dincəlir. Bunun Rus kəşfiyyatı da bilirdi ki, oradadır. Türk kəşfiyyatı, İran kəşfiyyatı, biz bilmirik. Deməli, bu kəşfiyyat, Rus kəşfiyyatı olsun, tutalım ki, bu Bala Heydəri otarır. Fransada çəkir, otarır ki, arxivi yığır da ki, bilsin ki, İlham Əliyevin Oğlu nə edir orada? Bunlar bunu Azər Əliyevlə Heydəri otarırlar, çəkirlər, çəkirlər və görürlər ki, bunların yanına bir qız gəlib gedir. Alyona adlı adam. Mənim məntiqim o göstərir ki, hansısa kəşfiyyat bunu başa düşür ki, o qızı araşdırmaq lazımdır. O qızı araşdırırlar. Və Azər Əliyev bəlkə elə kəşfiyyatla əlaqəlidir. Ola bilər. Araşdırırlar qızı. Qız çıxır eskortçu, yəni striptizyorşa. Qızı tez bazar əməkdaşlığa cəlb eləyirlər. Onun telefonunda olan fotoları, videoları götürürlər və artıq ondan sonra proses başlayır ki, İlham Əliyevə kimsə zəng eləyir və deyir ki, İlham Əliyev, sənin gəlinin məhz Alyona Qonçar olacaq. Və bu məsələ o olur ki, mən bildirmişdim ki, Mehriban Əliyeva bu cütlüyün qarşısına, bu cütlüyün toyuna qarşı olub. Amma İlham Əliyev nə oldu, necə oldu, məcbur oldu ki, bu olsun. Biz bilmirik bunun arxasında Türk kəşfiyyat dayanır, İran, Rus və ya başqası. Amma ona görə də Alyonanı ortadan yox eləyə bilmədilər. Yəni, hekayə budur. Amma Azərin, Bala Heydərin, onların yaxtaların, hər şeyi. Bu nədir? Bu, deməli, şəkildən mən belə anlayıram ki, Rusiya ağır atletika hansısa bir federasiyasındadır ya təşkilatında Azər Əliyevə verilmiş vəsiqədir. Yəni, o həmən Rusiya Federasiyasının vəzifə və özü də bunu, baxın, yenə də şəkildə çəkilərkən neçənci il? Bu 2012 səhv etmirəmsə görsədim. Oyda, oyda, oyda. Azər Əliyev, Azər Mahmudoviç. Atasının adı Mahmudov. Özüdür ki var, özüdür ki var. Oyda. Mən nə deyim? Mən da nə deyim? Sonra da deyirlər ki, Rusiya ilə bizim əlaqəmiz yoxdur. Mən bir şey deyim, mən o vaxtı bunu anlamamışdım da, Azər Əliyev mənim Instagram profilimi niyə izləyir? Bu Azər Əliyev 2022 il əvvəl təxminən mən Alyona Əliyevanın kimliyini axtarırdım, sözün açığı tapa bilmədim, kimsə də məlumat da vermirdi, amma bunu gündəm eləmişdim ki, niyə gizlədirsiniz siz bunu xalqdan? Və bir neçə video arda-arda həm Instagramda, həm YouTube'da paylaşırdım. Azər Əliyev gördüm ki, həmən ərəfələrdə mənim Instagram profilimi izləməyə başladı. Və mən indi onu screen eləmişdim, bu günlər axtardım, tapa bilmədim mən onu. Sonra çıxartdı məni Instagram izləmədən. Mən bilmədim nəyə görədir. Dedi, yəni ola bilər əli dəyibdi, baxırmış sadəcə, əli dəyib, izləyibdi, sonra geri çəkibdi. Amma indi anlayıram ki, Azər Əliyev bəlkə də o vaxtı mən maraqlandığım üçün bu da məndən maraqlanırdı. Çünki bütün zibilləri açılacaqdı axı. Çünki bütün xalq biləcəkdi ki, bu hardan gəlib, Heydərin əlinə hardan gəlib, necə gəlib. Doğru. Heydər özü tək həkimsiz bir yerə çölə çıxa bilmir. Heydər necə getdi, hardan tanış oldu bundan? Doğru. Və biz nə nəticə gəlirik? Baxın, misal üçün, Tural son vaxtlar Bəylər Evi bu haqda ortaya ciddi faktlar qoyurdu və sübut edir ki, bu adam nə ilə məşğuldur. İlham Əliyev son vaxtlar ona görə ən xoşbəxt adamı idi ki, bunun qarşısına 30 ildə biz deyirik, Leyla Əliyeva kayfarikdir, Leyla, amma fakt yox idi. Biz deyirdik ki, Arzu Əliyeva öz ərinin üstünə hücum eləyib, amma bu ola bilər, amma fakt yox idi. İlham Əliyev həmişə xoşlayırdı ki, bunun ailə üzvləri haqda ancaq dedikodular olsun. Misal üçün, fakt olmasın. Bu hadisədə İlham Əliyev ona görə çox sarsılıb, çıxılmaz vəziyyətdə qalıb. Çünki ilk dəfə idi ki, Əliyevlər tarixində ortaya bir fakt qoyuldu ki, bizə namusdan, qeyrətdən, milli mentalitetdən, milli dəyərlərdən dərs keçən adam bu dəfə fakt qarşısında qalıb və bunun cavabı yoxdur. İlham Əliyev həyatında ola bilsin ki, gələcəkdə bu Leyla Əliyevanı mələk elan eləyər. Hamı buna inanar ki, bu mələkdir, bu günahsız. Amma Alyonanı artıq fakt var və bu faktlar illərdir qalacaq sosial şəbəkələrdə, arxivdə, insanların telefonunda. Mehman oldu, Tural oldu, olmadı. insanların artıq əlində var bu sosial şəbəkələrin olan fotolar var və bu İlham Əliyevi çox narahat eləyəcək. Ona görə həm də narahat eləyəcək ki, bu Alyonanın həm də intim fotoları var, həm alt paltarında olan fotolar var və en qədər Əliyevlərdən yanıqlı adamlar var, en qədər psixoloji xəstə adamlar var, en qədər belə deyək də manyaklar var ki, o şəkillərə baxıb həzz alacaqlar, necəsə kayf alacaqlar. Bu artıq bizim problemimiz deyil. İlham Əliyev onu dərk edir. İlham Əliyev başa düşür ki, ay Allah, bu yəni məsələ bilsiz nədir? Alyona Qonçar artıq xəstəxana açılışına gedəndə bir Mikayıl Cabbarov onun üzünə baxanda içində bir dənə sual olacaq ki, ay sən cavanlıqda nələr eləmisən? Və o üzə baxanda, o onlara yaltaqlıq eləyəndə, Alyona Qonçar şou biznes əhli ilə görüşəndə, hər kəsin daxilində bir şey varacaq ki, Alyona, biz səni tanıyırıq da, yəni çox da şey eləmə. Və bu İlham Əliyevi illərdir bundan sonra narahat eləyəcək. Mən düşünürəm ki, onun planları dəyişiləcək. Bala Heydərdən bilirsiniz ki, bir o söhbət boşanmaqdan mənə maraqlı deyil. Sən də qeyd elədiyin kimi. Hər iki qızı boşanıbdı. Ola bilər, o boşa sən qeyd eləyən kimi. Davosda necə ki, onun əsas məqsədi Bala Heydəri Trampla görüşdürmək idi. O plan alınmadı. Özünü xəstəxanaya yerləşdiriblər və ona görə də İlham Əliyev artıq ikinci plan haqda düşünəcək. Çünki nə Trampla görüş oldu. Mən bilmirəm ikinci oyuncu kim olacaq. Trampla görüş baş tutmadı. Heydərin arvadı ortaya çıxdı və maya batdı. Artıq başqa bir plan olmalıdır. Çünki bu adam bir yaxşı deyim var. Ölkədə inqilab eləmək üçün lüt insanlardan qorxmaq lazımdır. Yəni biz mental ölkəyik deyə bizə insanlara maraqlı deyil korrupsiya, maraqlı deyil İlham Əliyev hansı oteli öz adına keçirib. İnsanlara maraqlıdır ki, bizi idarə eləyən qeyrətli adamdırmı, namuslu adamdırmı, bunun lüt şəkilləri varmı, bunun lüt şəkilləri yoxdurmu? Çünki insanlar dərk eləyəcək ki, birdən Alyona Əliyeva hakimiyyətə gəlsə, bilin ki, bizi idarə eləyən Odessanın klublarında striptiz görsənən bir adamdır. Ondan biz nə xeyir görəcəyik, nə inkişaf görəcəyik, nə uğur görəcəyik. Artıq bir saatdan artıq danışırıq. Təşəkkür edirəm İlqar bəy, Mehman bəy. Uğurları özünüzü də qoruyun, özümüzü qoruyaq. Amma xalqın bilməyə haqqı çatır. Yəni haqqı çatır ki, onun prezidenti kimdir, ailəsi kimdir, nədir? Nədirsə, siz də xalqa deyin ki, biz buyuq. Demirsinizsə, biz deyilik, deyənlər olacaq və sizi tanınanlar da olacaq. Macron arvadının dərdini çəkməyin, öz dərdinizi çəkin. Yəni o demək. Amma bir şey də faktı da deyim sonda, artıq 2021-ci, 2022-ci, 24-cü, hətta 25-ci ilin yarısına qədər də dövr deyil. Artıq elə bil ki, 2018-2019-cu ildir. Əliyevin, mən bilirəm də, bunu Zahid Oruç da bilir, onun güya imicini ölçür İlham Əliyevin hakimiyyətini. İlham Əliyevin hakimiyyətinin nüfuzu xalq arasında artıq yerlə sürünür. Əvvəl Qarabağ söhbəti eləyirdilər, indi Qarabağ söhbəti eləyən də yoxdur. Bununla xalqın başını da aldada bilmirlər. Yəni, o zaman deyirəm ki, yəni inqilab da ola bilər Azərbaycanda. Sözün açığı mənim 1-2 il əvvəl belə düşünürdüm ki, da yəqin ki, da keçdi, bu xalqdan keçdi. Yox. Xalq artıq, mən çünki hər gün izləyirəm sosial şəbəkələri, yazılan kommentləri, baxış saylarını, rəyləri, bəyənmələri, xalq budur da. Bax, əvvəllər süni intellektlə Əliyevin, onun ailə üzvlərinin, hakimiyyətdəkilərin, hələ mən lap başda İlham Əliyev idim, videosunu düzəldə bilməzdin. Düzəltsəydin, hatta şərhləri yazardılar ki, nə danışırsan, prezidentimizi niyə alçaldırsan? İstədiyin formada sən süni intellekt videoları düzəldirsən İlham Əliyev haqqında. İnsanların ürəyindən tikan çıxır. Milyon baxışlar olur. Yəni, bu nə deməkdir? Bu göstərir. Heykəli də aşırtmısan, ha. Heykəli də nə? 3 milyona yaxınlaşıb bu heykəli. Bu heykəli aşma videosuna 6 milyon yarım toplamda baxış olubdur. Ha, maşallah. Facebookda 3 milyon 800 min olmuşdur. İlham Əliyevə nifrət var və bu hadisələrdən sonra daha da çox olacaq və mən heç şübhə etmirəm ki, hansısa proseslərə əl atacaq. Bir də gördün ki, bu yaxınlarda siyasi məhbusları azad elədi və ya o bir dəqiqə oturub fikirləşir ki, Meymanı İlqar nədər öldürüm, Turalı nədər aradan çıxardım ki, Azərbaycanda olanları susturmuşam. Yox, hamını bir dəfəlik öldürə bilməz axı. Bir dənə bir söz deyim, Tural bəy, efir qurtarır, efir qurtarır, mən bir söz deyim. İnsanlar ayrıldı, uzaqlaşdı. Yəni, məsələ nədədir? Bax, bir dənə bir söz deyim. Bax, gənc qızlarımızı tutdurub, nə Vidadi İskəndərdən tutmuş, nə qədər siyasətçiləri öldürtdürüb, nə neyiniyib. Ancaq indi başa düşmür ki, bundan da pis oldu. İndi hər bir cavan Azərbaycanlı gənc özünü başa düşən öz telefonundan bir jurnalistdir. Yəni bu sosial şəbəkələr faktiki bu saat jurnalist işini görür. Faktiki ortaya Meymana, Meyman bu dəqiqə elə jurnalist adamlar nə varsa hamısı türmədədir. Meyman yəni bu polis cinayətlərini, başqa cinayətlərini hardan alır? Yəni onu xalq göndərir. İnsanlar, narazı insanlar göndərir. Yəni İlham Əliyev istədi sustursun, istədi məhv eləsin, kim ki bunun ailəsinə qarşı danışır. Ancaq indi inanın mənə Tural bəy, hətta bu hadisədən sonra bəlkə 100 minlərlə cavan gənclərimiz artıq qorxmayacaq, artıq başa düşəcək ki, bax, Meyman kimi bir oğul, Tural kimi bir oğul, yəni bundan qorxmursa, qardaş, onsuz da hamımız öləcəyik. Yəni bu dünyada heç kim qalmayacaq. Ancaq biri var mərd kişi kimi öləsən, biri var namussuz, qeyrətsiz prezident olasan. İndi sən hansını seçirsən, o sənin üçün, o sənin yolundur. Ona görə Azərbaycan xalqı, çox sağ olun, izləyin, baxın, çox qabaqda araşdırmalar var. Elə maşallah Tural bəyin özü də Londonda nə qədər araşdırmalar edib. Tural bəy, insanların yadına yenidən salmaq lazımdır. Yəni bir ara bu Qarabağ məsələləri İlham Əliyevi artıq bəzən bizim qohumlar da bir də görürsün. Deyirdi, nə istəyirsən, hə, İlham Əliyevdən Qarabağ azad edeyim. Ancaq indi artıq o sözü demirlər və o araşdırmaları davam etmək lazımdır. Bunların mülküdür, malıdır, oğradığı pullarıdır. Nə bilim, Azərbaycanın hər bir kiməsə işgəncə verirlər, nə edirlər? Onları hamısını ortaya çıxartmaq lazımdır, xalqımız görməlidir və yenə də cavanlarımıza, gənclərimizə kim ki, nə bunların qapısında işləyir, kim ki evində işləyir, kim ki arabasını sürür, kim ki nəyin sürür. Bax, bu dəqiqə əlinizdə şans var, gələcək tarixdə adınızı yazdırasınız. Bu dəqiqə nə materiallar, nə imkan varsa bunun dayandırmamalısınız, göndərməlisiniz, bölüşməlisiniz. Təhlükəsizliyinizdə biz qarantiya veririk ki, xaricə yaşamağa istəsəniz, çıxmaq istəsəniz, Meyman bəy bir də onu təkrarla cavanlarımıza Meyman. Xahiş edirəm ki, gənclərimiz qorxmasın. Yəni hər birimizin borcumuzdur. Çalışacağıq ki, qoruyaq, adı açıqlanmayaq. Burada mükafatlar da olacaq və s. Əsas odur ki, İlham Əliyevin və onun ətrafı başa düşsün ki, onları satacaq adamlar var və bunu İlham Əliyev özü necə ki, Ramiz Mehdiyevi satıb, necə ki, bəyləri satıb. Yəni İlham Əliyev də bilsin ki, onun ətrafı da onu satacaq. Geci tezi. Təşəkkür edirəm dəyərli dostlar. Yayımdan çıxmadan öncə xahiş edirəm. Bəyənməmişsiniz. Bəyənin, paylaşın. Bəyənin, paylaşın. Bunu 100 minlər izləsin. Hər kəsə təşəkkür edirəm, uğurlar. Sağ olun. Sağ olun.